Türkiye Prezidenti Recep Tayyip Erdoğan 9-10 dekabr tarihlərində Azərbaycana səfəri çərçivəsində Prezident İlham Əliyevlə görüşəcək. Bu barədə Haber Global məlumat yayıb. Bildirilir ki, Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə Azərbaycanın XİN rəhbəri Ceyhun Bayramov arasında telefon danışıqları zamanı Qarabağdakı proseslə əlaqədar qiymətləndirmə aparılıb. Onlar Prezident Recep Tayyip Erdoğan'ın səfərini də qiymətləndirib və detalları müzakirə ediblər.